fərdi sahibkarlara maliyyə dəstəyinin göstərilməsi mexanizmi. Fərdi sahibkarlar maliyyə dəstəyindən faydalanmaq üçün müraciəti hardan etməlidir? Vergi ödəyiciləri İnternet Vergi İdarəsində, şəxsi elektron kabinetlərində pandemiya ilə bağlı maliyyə dəstəyi proqramı bölməsindən fərdi sahibkarlara ödənişlər üzrə müraciət alt bölməsinə daxil olaraq elektron qaydada müraciət formasını doldurmalıdırlar. Müraciətin tərtib olunması qaydaları ilə bağlı hazırlanmış video təlimatla İqtisadiyyat Nazirliyinin rəsmi internet səhifəsində və Nazirliyin sosial şəbəkə səhifələrində tanış olmaq mümkündür.